Birleşmiş Ştatlar hökuməti Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin yenidən qurulmasında, maddi mədəni irsin bərpasında iştirakə hazırdır. Millet vəkili Aydın Mirzəzadə deyir ki, Amerika səfiri Earl Litzenberger'in baş prokuror Kamran Əliyevlə görüşündəki bu açıqlamasını Azərbaycan tərəfi alqışlayır və real təklifləri öyrənməyə maraqlıdır. Amerika şirkətlərinin Azərbaycanla böyük əməkdaşlıq təcrübəsinin olduğunu nəzərə alsaq, azad edilmiş ərazilərdə də bu istiqamətdə birgə uğurlu fəaliyyət qurmaq mümkündür. Bugün işğaldan azad olunan torpaqlarda müxtəlif sahələr üzrə ABŞ şirkətləri iştirak edə bilərlər. Bu, həm onların investisiya qoyuluşunda və yaxud da ki, Azərbaycanın elan etdiyi tenderlərdə iştirakı ilə bağlı ola bilər. Görüləcək işlərin həcmi həddən artıq böyükdür. Görüləcək işlərdə iştirak etmək istəyən xarici ölkə şirkətlərinin hər birinə burada iş cəbhəsi tapılar. Əgər ABŞ-ın bu prosesdə iştirakına dair siyasi iradəsi ortadadırsa, artıq konkret söhbətlər aparmaq olar. Düzdür, ABŞ-da yeni administrasiya hakimiyyətə gəlir. Yanvarın 20-sində yeni seçilən 46-cı prezident Joe Biden prezident səlahiyyətlərini başlayır və onun dünyada ABŞ-ın roluna dair prosesləri, fəaliyyəti yenidən nəzərdən keçirmək üçün müəyyən vaxt lazım olacaq. Amma heç bir şübhəmiz yoxdur ki, yeni administrasiyada Azərbaycan ərazi bütövlüyü çərçivəsində Azərbaycanla ABŞ-ın birgə əməkdaşlığını inkişaf etdirmək istiqamətində fəaliyyəti dəstəkləyəcək. Millet vəkili hesab edir ki, Birləşmiş Ştatlarla əməkdaşlıq dağıdılmış mədəni irsin bərpasında da səmərəli ola bilər. Çünki bu sahədə kifayət qədər tanınmış Amerika şirkətləri fəaliyyət göstərir. İşğaldan azad edilən torpaqlarda bugün Ermənistan tərəfindən var-varcasına dağıdılmış mədəni obyektlərimizi görürük. Məscidlər, kilsələr, mədəniyyət ocaqları, məktəblər və digər sosial obyektlər bunlar hamısı dağıdılıb. Real olaraq hər hansı bir binanın günü bugündən istifadəsindən söhbət gedə bilməz. Və ABŞ mədəni və mədəni irs hesab edilən obyektlərin bərpasında iştirakını bildirərsə, bu müsbət qarşılanacaq. Birincisi, bu istiqamətdə iş görən dünyada tanınan ABŞ şirkətləri çoxdur. İkincisi, onların layihələri, onların təklifləri böyük maraq doğuracaq. Üçüncüsü isə Azərbaycanın bu istiqamətdə işləyən şirkətləri, ABŞ şirkətləri ilə əməkdaşlıqda birgə təcrübə toplaya bilərlər. Artıq işğaldan azad edilən torpaqlarda dini mədəni obyektlərin bərpası ilə bağlı, Ağdamdakı Cümə Məscidinin təmiri ilə bağlı İtaliyadan mütəxəssislər dəvət edilib, onlar real vəziyyəti qiymətləndirir və öz təkliflərini verirlər. Amma nəzərə alsaq ki, İşğaldan azad edilən 1000 kvadrat kilometrlərlə ərazidə bizim minlərlə məscidimiz, Alban kilsələri, tarixi abidələr və eyni zamanda sabah mədəni turizmin diqqətini cəlb edəcək çox sayda digər obyektlər var. Onların bərpasına artıq bu işdə təcrübəsi olan şirkətlərin iştirakı arz olunandır. Aydın Mirzəzadə deyir ki, Azərbaycan onun ərazi bütövlüyünü, vətən müharibəsi müddətində apardığı antiterror əməliyyatlarını dəstəkləyən ölkələrlə müharibədən sonrakı dövrdə də real əməkdaşlığa hazırdır.